Daha bir xeyriyyə marafonu baş tutub. Bu dəfə Azərbaycan Respublikası Silahlı Qüvvələrinə yardım məqsədi olaraq keçirilən marafon ən çox gənclərin iştirakı ilə yadda qalıb. Yeni Azərbaycan Partiyasının sədr müavini və icra katibi Əli Əhmədovun təşkilatçılığı ilə keçirilən marafonda ödənişlər Azərbaycan Beynəlxalq Bank vasitəsilə həyata keçirilib. Yeni Azərbaycan Partiyasının Sumqayı Şəhər Təşkilatının sədri Ramiz Hüseynov hər kəsi bu marafona səsləyərək, özü də marafonda fəal iştirak edib. Sumqayı Şəhər Təşkilatının gəncləri Əli Əhmədovun başlatdığı Azərbaycan Silahlı Qüvvələrinə dəstək aksiyasına qoşulublar. Yəni, artıq böyük bir komanda buradadır. Hamı könüllü surətdə qurur mənbəyimiz olan ordumuza dəstək olmaq üçün bura yığışıbdılar. Marafonda həmçinin idarə müəssisə işçiləri, istər təhsil, istər tibb, istərsə də bütün sahələr könüllü olaraq iştirak edib. Belə aksiyaların bundan sonra da nəinki ordumuza, az təminatlı ailələr üçün də keçirilməsi nəzərdə tutulub. Cəmilə Nəsirqızı, Firuzat Gözəlov, Dünya TV.